Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiyəli müğənni Fatih Yürek Bodrum'da avtomobiliyle qəzaya düşüb. İfaçının vəziyyətinin hazırda yaxşı olduğu bildirilir. Nə baş verdiyini anlamadım, hər şey birdən-birə oldu, çox qorxdum. Uzun zamanda maşın sürmürdüm. Təcili maşın sürməli oldum, onda da başıma belə bir iş gəldi, deyə Fatih qeyd edib.